Bizimde olan zərərli parazitleri de öldürür. Bunun tərkibində ksiyanin maddəsi vardır ki, bu maddə həm ağrı kəsici xüsusiyyətə malikdir, həm də iltihab əleyhinə, mikrob öldürücü əleyhinə də istifadə olunur. Yaxşı, onu necə yemək lazımdır ki, ağzımızda və mədəmizdə yanğı olmasın? Mütəmadi olaraq acı biberdən istifadə etdikdə ağızda dad reseptorları məhv olur. Yaxşı olar ki, onu yeməklə birlikdə qəbul etsinlər. Ağır və yağlı yeməklərdən sonra və yaxud onlarla birlikdə istifadə olunduqda isə həzmi yaxşılaşdırır. Onu istifadə edən zaman yanaşı olaraq qatıqdan istifadə edilməsi daha məsləhət uyğundur. Onu toz şəklində də istehlak etmək olar. Amma bəzi istehsalçıların yalanına tuş gələ bilərsiniz. Çünki bəzən qablaşdırmada olan məhsulların içərisinə kraxmal və ya un qatılır. Tam sağlıqlı şəkildə istifadə etmək istəyiriksə, özümüz alıb evdə üyütsək daha yaxşı olar. Çünki tərkibində saydığımız bu elementlər uzun müddət əvvəl üyüdüldükdə, qablaşdırıldıqda onların bir-birinə yapırxması baş verməməsi üçün müəyyən əlavə qatqı maddələri əlavə olunur. Buna kimyəvi qatqı maddələri də ola bilər, bir çox hallarda nişasta və yaxud un da əlavə eləyə bilərlər ki, bu artıq onun tərkibinin faydalı xüsusiyyətini aşağı salır. Yaxşısı budur, keyfiyyətinə əmin olmaq üçün özünüz ev şəraitində pul biberi hazırlayasınız. Beləliklə, çili biberləri ya açıq havada, ya da xüsusi cihazda qurudub blenderlə üyüdürsünüz. Soyuq dəymə və qrip zamanı dərhal antibiotikdən istifadə edirlər. Bu ədviyyatı suya qatıb içmək özü antibiotik təsirlidir. Alınan məhsul